Ay! Şu halde lalleye çapıyoruz gitti. Özümüzə köpük zərdəcəyik. Gəlin, birlikdə öləyəm. Bizə içməli su, glisrin, glisrin yoxsa pesos, şəkər tozu dolaşır. Biz ikisindən də su və bir də qap şampunu. Başlayaq. Birinci suyu tökürük. Çatmadı, az oldu. İndi qap şampunu tökürük azca. Uşaq həldə çəkirik şuradan. Öyrə Bir qaşıq tökdüm. Baxın məndə. Aa, yaşıl. Gəlmişəm, yaşı oldum. Sonra glisrin azca. Qubağıldım ama. İndi şəkər tozu tökəcəyik. İndi bunu qatışdırmırıq, bağlayırıq. Sabaha kimi sonra qatışdırırıq. Biz bunu dünəndən hazırlamışıq. Bir neçə olacaq? Çok güzel olur. Sabah oldu. Yeşil olmasını istiyorsanız kıftan ifade etsiniz. Yoksa kapaktan da olur. Kapak yok ya, tuğka. Bak, ay! Şu halde lalle çapıyoruz gitti. Oy! Ay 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 ay! Ay, bulmadı. Böyle eləyəcək. Ha? Çıxmadı məndə. Məndə çıxdı. Aa, Məryəm çıxan istəyirəm. Uy! Mançıydı o. Bilirim. Ben de mıksırım hala. İçinden de çıktı. Uy, uy, uy. Uy! Uy, uy, uy. Uy!
Ama orada sok dondurma istedi oğlan. Yedirme ben istiyorum. Bebe bebe ama. Bebe bebe ama. Bebe bebe ama. Ebe bebe ama. Ama zıbı ama. Ama zıbı ebe. Ama zıbı ebe. Mam ben çok istiyorum. Rabbi. Ay. Mam Leyla uzağa gitsin ki. Biz hemen bir defa nerede dövüyordum. Ufak gitmişti kapağımda. Olunca yan burcuları da görüşene tak.